Allahu Ekber, Allahu Ekber. Allahümme salli ala Muhammedin ve ali Muhammed. Elə bilirəm İslamda əxlaq qədər heç nəyə önəm verilməyib. Ən önəmli məsələdir. Hətta oradan ki Peyğəmbər buyurur: Təəddəbu bi əxlaqillah. Allah əxlaqı ilə özünüzü əxlaqlandırın. Çalışın Allahın əxlaqın, Allahın ədəbin özünüzə götürəsiniz. Odur ki təxəlləqu bi əxlaqillah ən mühüm məsələdir. Allahın əxlaqı ilə əxlaqlanmaq, Allahın əxlaqını özündə aşlamaq. Bilirsiniz də, özdə əxlaq tələb olunan məsələlərdəndir. İslamda tələb olunan məsələlər var, olunmayan məsələlər var. İnsanların gücünə buraxılan məsələlər var, bir də insanların insanlığının öhdəsində olan məsələlər var. Orada güc rol oynamır. Güclü də olsun, zəif də olsun bunu eləməlisən. İmkanlı da olsun, imkansız da olsun bunu eləməlisən. Məsələn, bir nəfər zəifdir, xəstədir. Ona cihad yoxdur ki. Bu tələb ondan yoxdur. Bir nəfər güclüdür, qüvvətlidir, ondan cihad tələbi var. Bir nəfərin pulu var, ondan xums tələbi var. Bir nəfərin xums günü gəldi, cibində heç pulu yoxdur, ondan xums tələbi yoxdur. Bir nəfərin pulu var, ondan həcc tələbi var. Vacibdir həccə getsin. Bir nəfərin imkanı yoxdur, ondan həcc tələbi yoxdur. Və s. ilə axır. Amma bu saydıqlarımızın hər hansından olursan ol, pullu ol ya kasıb ol, güclü ol ya zəif ol, fərq eləməz. Əxlaq mütləq formada tələb olunur. Əxlaq mühüm bir dənə məsələdir. Həzrət Peyğəmbər buyurur ki, təbii ki, heç bir insanın yeryüzündə bütün ehtiyaclı insanların ehtiyaclarını qarşılamağa maddi imkanı yoxdur. Yəni, bir insan nə qədər imkanlı olsa da, yeryüzünün bütün insanların ehtiyaclarını ödəməyə gücü çatmaz. Mümkündür 5 nəfərə, mümkündür 10 nəfərə, mümkündür 50 nəfərə, mümkündür 100 nəfərə, mümkündür 1000 nəfərə. Hər öz imkan. Amma təbii ki, 6 milyardı saxlamağa Allahdan başqa heç kim gücü çatmaz. Peyğəmbər buyurur ki, təbii ki, sizlərdən heç kimin insanların maddi tələblərini qarşılamağa gücü çatmaz. Bu təqdirdə əxlaqınızı əldən verməyin. Buna ki, deyil, gücünüz çatar. Ki, hətta biri sizdən kömək istədiyi də belə yoxdursa da əxlaqla deyin. Daha bu yetim yüsürdən bezdim deməyin. Nisiyələrdən bezdim deməyin. Kasıblardan bezdim deməyin. Məbbada ya. Sonra çönəl birdən Allah da deyər ki, bəndəm çox uzatdın, mən də səndən bezdim. Məbbada. Özdə heç vaxt insan bilmir üstünə gələn kimdir. Həzrət Peyğəmbərdən hədisdə var. Allah bəzən Cəbrəili insan formasına salar, eləyər bir dənə ehtiyaclı insan göndərər üstüvə. Görək, bu bəndəmə ki, məsələn, mən bir dənə obyekt vermişəm, ha? Bu da gəlib deyir ki, bu obyektdə mənə bir stəkan çay verginə. Görək, bəndəm bunun qarşılığında özün necə aparacaq? Gələr Həzrəti Cəbrəli əleyhissalam çox köynə, böqoğlu köynə kişilər, nimdaş formada. Gələr, çay bala, pulum yoxdur, mənə bir stəkan çay ver. Klient də başdan aşır, heç klientin çayını çatdıra bilmirsən. Təsəvvürlə, qazın üstündə yer yoxdur, kömürdən, dını. Fıs verir qəlyanlar. Biri də gəlib ki, dirəşib ki, mənə də qəlyan ver, pulum da yoxdur. Bilmirsən, ha, kimdir? Bilmirsən kimdir? Peyğəmbər buyurur, bəzən Cəbrəil olar. Gələr, deyər ki, Allah göndərər ki, bəndəmə verdiyim obyektdə gör, özün necə aparır? O komissiyalar ki, xəlvət gəlir, ha, vergi zad, çəki verməyəndən sonra yapışır yaxından. Bəzən Cəbrəil qurban olduğumda, bila təşbih, bila təşbih, o cür gələr. Gələr, bilmərsən ki, nədir? Ki Peyğəmbər buyurur, imkanın yoxdur, əxlaqın ki var. Yəni bunu verə bilərsən də. Deyinə ki, qurban olum, axsaqqal, qardaş, əmi oğlu, dayı oğlu, bacı oğlu, qardaş oğlu, 5 dəqiqə səbr elə. Ya verə bilmirsən, deyinə, başva dönərəm, mənim vaxtım yoxdur, bunu çatdıra bilmirəm.
acılayaraq, incidərək, küstürüb yola salmaqla. Xoş üzlə. Odur ki, ən mühüm məsələdir. Varlıya, kasıba, namaz kimi bir məsələdir əxlaq. Namaz kimi. İnsan ayaq üstə namaz qıla bilmir. Nə etməlidir? Söykənməlidir. Mərhələlər bu cürdə. Ayaq üstə dayanıb söykənməlidir. Ayaq üstə dayanıb söykənə də bilmirəm. Nə etməlidir? Oturmalıdır. Otura da bilmirəm. Oturub söykənməlidir. Onu da eləyə bilmirəm. Uzanmalıdır. Namaz ki istisna deyil. Əxlaq da inan o cürdür. Xəstə adam yəni heç də əsas deyil ki, kobudçuluq eləyə bilər, söyüşə bilər, istədiyini deyə bilər. Düzdür bəzən belə şeylər olur. Nəinki xəstələrdə, sağlamlarda da olur. Nəinki sağlamlarda, Allahın vacibatını eləyənlərdə olur. Oruç tutur, insanlıqdan çıxır. Qəribə bir şeydir. Bəzən adam oruç tutur, Allahı inkar eləyir. Oruç tutmaqla Allahı inkar eləyir. Ha? Qoy bunu da deyim, qalsın hədisimizin yarısı. Çox çətin məsələdir. Bəzən biz elə bilirik ki, elə oruç tutdum və salam. Allah deyir, təqvalı olacaq, söz mən də oldum təqvalı. Bəzən oruç tutur, kafir oluram. Bəzən insan Allahın vacibatını eləməklə, namaz qılmaqla mürtəd olur, dindən çıxır. Necə olur o? Orucluqdur, səfərə çıxır. Özü də oruç tutub. Deyir, mən orucumu açmayacağım. Allah inkar eləyir. Allah deyir, aç, bu deyir, açmayacağım. Allahdan çox mu bilirsən sən? Səfərə gedib deyirsən namazın gəsirdi. Namaz qılır. Dir yox belə mənə qəşəng hal gəlib. Zöhrə ilə 4 rəkat qılacağam. Döysün töpüvə. Namaz qılır, namaz qıla-qıla Allahı inkar eləyir. Elə həmişə namazda, orucda həmişə iman olmur ki, bəzən küfür də olur. Bəzən şirk olur. İmam Sadiq əleyhissalam buyurur, zehnindən Allahdan başqasını keçirsin ki, filan kəs görsün, mən necə namaz qıldım, səcdə elədim, müşriksən. Bəzən namazda küfür olur, bəzən şirk olur, bəzən orucda Allahsızlıq olur. Elə oruc demiş adam Allah aparmır ki, bəzən də şeytanın qucağına atır. Hə, bizim şeytanla ne işimiz var? Deyəsən, bizim söhbətimiz başqa yerdə idi. Hardan danışırdıq? Telman əmdə yoxdur desin, harada qalmışdıq. Neysə, söhbət bu idi. Gecə namazı insana bir çox şeylər verir. Biri də bu idi ki, insanın əxlaqını gözəlləşdirir. O əxlaq ki, insana namaz qədər mühümdir. O əxlaq ki, insana namaz qədər lazımdır. Necə ki, o əxlaq da bəzən adamı neynir? Necə ki, namaz bəzən adamı küfrə aparır, bəzən əxlaq da adamı küfrə aparır. Bilirsiniz harda? Lazımsız yerdə ədəb göstərmək, zalıma təvazu eləmək, zalıma tabi olmaq. Orada əxlaq yoxdur. İmam Kazım əleyhissalam buyurur, qəzəbi olmayan mömin adam deyil. Qəzəbi olmayan möminin imanı yoxdur, onun Allahdan xəbəri yoxdur. Əxlaqlı olmaq o demək deyil ki, həmişə başı aşağı salmalısan, bəzən başı qaldıranın başından vurmalısan. Əxlaqın bəzən göstəricisi budur. Əxlaqın bəzən göstəricisi səs salmaqdır, susmaq yox. Əgər mömündə qəzəb hissi olmasa, elə Yezidə də, necə ki indi bəzi xəstələr deyirlər də, bəlkə Allah onu qiyamətdə bağışlayacaq, Yezidə Muaviyyə lənət deməyir. Yezidə də lənət, Muaviyyə də lənət, var yoxlarına da lənət, zatılarına da lənət, onlara lənət deməyənlərə də lənət. Söz deyil ki, bu da Yezidin qabağında da məxluq göstərməz ki.